Gəlin bu videoda onluq kəsrlərin çıxılmasına dair çalışmalar edək. Burda 12.93 - 6.1 fərqinin təqribən nəyə bərabər olduğu soruşulur. Bu dalğavari bərabərlik işarəsidir. Təqribi bərabərliyi ifadə edir. Ədəisə videonu dayandırıb özünüz tapmağa çalışın. Bunun üçün kağıza da ehtiyac yoxdur. Əsas məsələ cəld bir şəkildə cavabı tapa bilməkdir. Burda dəqiq cavabı tapmağa ehtiyac yoxdur. Yaxşı. Gəlin birlikdə baxaq. Gəlin bu ədədləri yuvarlaqlaşdıraq. Düşünürəm ki, onları təkliklər mərtəbəsinə qədər yuvarlaqlaşdırmalıyıq. Elə isə 12.93 onluq kəsrin təkliklərinə qədər yuvarlaqlaşdırılanda bu 13-ə bərabər olacaq. 6.1-i də təkliklərə qədər yuvarlaqlaşdırsaq, bu 6 edəcək. Elə isə Bu fərq təqribən bərabər olacaq 13 - 6, hansı ki bu da 7-dir. Bu cavablarda var. Təqribi qiymət taparkən cavabda müxtəlif bir nəticə almaq mümkündür. Ancaq bu misal elə bir formada hazırlanıb ki, məntiqi yanaşma ilə alacağınız nəticə 7-yə yaxın bir qiymət olacaq. Bəzən ola bilər ki, siz bunu şifai edisiz. Məsələn, 12.93 - 6.1, 12 - 6 = 6, 6 edir. Sonra da 0.93 - 0.1 qalır. 0.93 - 0.1 fərqi isə bizə 0.83-ə bərabərdir. Deməli, üstə gəl 0.83. Elə isə fərqi bu cür taparaq Dəqiq cavabın 6.83 olduğunu deyə bilərsiniz. Həqiqətən də bu qiymət 7-yə çox yaxındır, lakin bu çalışmanın əsas məqsədi bu kimi fərqi asanlıqla tapa bilməkdir. Çünki bəzən dəqiq cavab lazım olmaya bilər. Sadəcə yuvarlaq bir qiymət Bəzən kifayət edə bilər. Gəlin başqa bir məsələ həll edək. Burada 56.75 - 46.9 fərqinin təqribi qiyməti soruşulur. Videonu dayandırıb özünüz tapmağa çalışın. Yaxşı, eyni metodu tətbiq edək. Onluq kəsrləri təkliklərə qədər yuvarlaqlaşdıraq fərqi tapaq. Bunu yazacam, amma siz şifa edə bilərsiniz. 56.75-i təkliklərə qədər yuvarlaqlaşdıranda 57 edəcək. Çox 46.9-u yuvarlaqlaşdıranda 47 edəcək. İndi fərqi tapa bilərik. Bu fərq 10-a bərabərdir. Bu da cavablarda var. Normal həyatımızda təqribi qiyməti taparkən bu kimi seçimlər bizə verilmir. Amma mən düşünürəm ki, bu kimi çalışmalar etməklə fərqli nəticələr əldə oluna bilər. Yenə də əsas məsələ dəqiq cavaba ən yaxın olan nəticəni götürməkdir. Gəlin başqa bir nümunəyə də baxaq. Bunu mən öşə ilə yazacağam. Yaxşı. Videonu dayandırıb özünüz tapmağa çalışın. 49.7-ni yuvarlaqlaşdıranda 50 edəcək. 4.16-nı yuvarlaqlaşdıranda bu 4 edəcək. Elə isə bu fərq təqribən bərabər olacaq 46-ya. 46, 46 də cavablarda var. Düşünürəm ki, artıq siz bunu kifayət qədər öyrəndiniz. Bu kimi çalışmaların əsas məqsədi yuvarlaqlaşdırma apararaq nəticənin nə olduğunu şifa etapa bilməkdir.